Səməd Vurğunun Vaqif pesi ilə bağlı ümlləşdirilmiş təhlilə baxaq. Vaqif mənzum dramı Səməd Vurğun yaradıcılığının, o cümlədən dramaturiyasının zirvəsidir. Əsər 1937-ci ildə yazılıb, 1938-ci ildə Akademik Dram Teatrında səhnəyə qoyuldu. Əsərin mövzusu Azərbaycan xalqının 18-ci əsrin sonlarında xarici qəsbkarlara qarşı mübarizəsidir. Əsərin komplektini istilacı İran şahı, Ağaməhəmməd Şah Qacar və ona qarşı duran Azərbaycanın vətənpərvər qüvvələri arasındakı azadlıq uğrunda mübarizə təşkil edir. Əsər 5 pərdədən, 11 şəkildən ibarətdir. Hadisələr Qarabağda baş verir. 1-ci pərdə Vidadinin namaz qılması ilə başlayır, 5-ci pərdə, yəni sonuncu pərdə Vaqifin Vidadiyə diqqətli olaq, Vidadiyə ünballandığı, ünballadığı məşhur bahqəzəlinin deməsi ilə bitir. Əsər dramatik növdə, dram janrında, heca vəznində nəzmlə yazılıb. Ümiyyətlə Səməd Vuruğunun 4 dramı var ki, hamsı heca vəzində yazılmış məzun dramlardır. Birinci Vaqif dramıdır. 1939-da Xanlar, 41-də Fərhad və Şirin, 1945-də İnsan dramını yazmışdır. Yəni bunların da ən möhtəşəmi Vaqif dramıdır. Əsərdə xarici işğalçılara qarşı başlıca əsas qüvvə elə xalqın özüdür. Müəllif tarixdən alınmış mövzulara sərbəst yanaşmışdır. Pisiy yalnız Vaqif və onun həyatı ilə bağlamaq doğru deyil, mövzu baxımından genişdir. Əsərdə müəllifin Vaqif, Eldar kimi obrazlara rəğbəti daha çox bilinir. Əsərdə vətənpərvərlik hissi aşılanır, işğaçlıq isə tənqid edilir. Əsərdə Vaqifin dilindən nifrət qan çanağı, taclara nifrət ifadəsini işlədilməklə Vaqifin ədalətsiz sara və səray mənsublarına fikri ifadə edilir. Deməli, nifrət qan çanağı, taclara nifrət bu Vaqifin dilindən olan ifadələrdir. Əsərin müsbət baş qəhrəmanı Vaqif obrazıdır. Daim xalqın yanında, xalqi düşünən bir obrazdır yalnına toy ərəfəsində üzündən duvağa götürməsini, yəni bunlar vaqifin nitqinə aid olan ifadələrdir. Ayın qabağının açıq olmasının lazımlığını deyir. Eldarın şiddətli danışığı üçün dil verən, göz ilə dünyaya alovlar görən kəndistan yerinin olduğunu söyləyir. Vidadi ilə söhbətində insanın daş zindanları uçuracağını deyir. İbrahim xanın onlardan küsüb getdiyini, Xuraman ona deyəndə İbrahim xanın özünün qanacağından olduğunu deyir. Vəzirlikdən qovılacağını Xuraman deyəndə Vaqifin buna görə narahat olmaması onun bəsbəpərəs olmadığını göstərir. Qeydimizə baxaq, deməli ədəbiyyatımızda digər vəzvəpərəs obrazlar Sabitcan Günvar Əsra bərabər əsərindən və Ərdüləng və Haqverdiyevin Bomba novelasında Kəlbəlayı zal. Daha sonra İbrahim xanın toydan küsüb getməsi Vaqifə narahat etmir. Saraya düşməyinə peşmanlığını ifadə edən Vaqif yanıldığını bildirir. Deməli saraya düşməyinə peşmandır, yanıldığını bildirir. Qacarla görüşündə danışığından Qacar ona ruhunu ürəkdən sevdiyini söyləyir. Deməli Qacar Vaqifə onun ruhunu ürəkdən sevdiyini söyləyir. Vaqif insanın soyuq məzarada zinət olması fikrinə şahid edir. Deməli insanın soyuq məzarada zinət olması fikri aiddir Vaqifə dövləti, sarayı ona tapşırmağın vəzifliyini vurğulayır. Deməli bu Qacara aiddir, ancaq dey bir şərti var. Şərti isə Vaqifin fars dilində yazmağı olur. Vaqif bunu qəbul etmir. Öz yurdunun qüdrətli sənətgarlarının, həmçinin farsların da qüdrətli sənətkarı olduğunu qeyd edir. Qacarın cinayət söz cinayəli sözlərinə günəşi örtsə də qara buludlar yenə günəş adlı bir qüdrəti var deməklə cavab verir. Günəşdən gizlənənlərin isə yarasalar olduğunu deyir. Özünü bülbülə, dinləyəni isə qaza bəzədən şair bu sözləri Qacarın vəzirinə söyləyir. Daha yaxşı olardı ki, bu əsərdə verilmiş bu hissəyə baxaq, çünki bilirik ki, ən məşhur burda əsərin hissələrindən biridir. Qacar əmr eləyir ki, Vaqifə onun sarayına gətirsinlər. Vaqif gəlir, Qacar deyir ki, şair, hökmldarın huzurundasan. Vaqif isə deyir Bunu səssiz belə düşünürəm mən. Qacar deyir: "Bəs baş əymədiniz?" "Əymədim, bəli, əyilməz vicdanın böyük heyçəli." Qılınclar toquşub iş görən zaman, nəylər dediyiniz qoru bir vicdan. Deməli bu qılınç sözü, əgər testlərə düşərsə ki, kimin dilindən olan ifadələrdir? Qacara aiddir. "Qılınclar toquşub iş görən zaman, nəylər dediyiniz qoru bir vicdan." Vaqib Sədir: "Vicdan dedikləri bir həqiqətdir." beşiyi məzarı əbədiyyətdir. Kəskin cavablar aiddir Vaqifə. Qacar deyir: "Bəs zindan necədir? Qaranlıq zindan." Deməli Qacarın sözü zindandır, qlınçdır, qaranlıqdır. Vaqif isə deyir: "Soyuq məzarda da zinnətdir insan." Qacar deyir: "Yenə göyllərdədir şair xəyalım." Vaqif isə cavabına deyir ki: "Əzəldən hüdudu yoxdur kamalı." Qacar deyir: "Aha, sınayırdım idrakınızı." Doğrudan bir şair görürəm sizi. Xoşbəx xalq eləmiş, yaradan sizi yaradan. Vaqif isə deyir ki, dünyada qalacaq yalnız yaradan. Deməli Qacar onu şair kimi görür və deyir ki, yaradan sizi xoşbəx xalq eləmiş. Qacar deyir, çox gözəl, çox gözəl. İnanın ki mən sizin ruhunuzu sevdim ürəkdən bu dövlət, bu calal, bu şanlı saray, göylərin bu səti, o ulduz, o ay sizə tapşırılsın bu gündən gərək. Deməli, bu sarayı hər bir şeyə ona tapşırılmasını istəyir, amma şərti var ki, gərək fars dilində yazsın sənətkar. Vaqibsə nə deyir? Təvazökarlığını göstərir. Farsın öz qüdrətli şairləri var. Nə çoxdur onlarda böyük sənətkar. Bizim bu dağların oğluyam mən də az az uydururam yeri gələndə. Cağzar deyir ki: "Yaxşı, gəl əl götür bu inadından. Bu qədər naşükür olmasın insan." Vaqib isə yenə özünə məxfuz cavabını verir ki: "Aldada bilməmiş dünyanın varı. Bir məsləq eşqi ilə yaşayanları. Mən ellər bağında azad bir quşam, mənsəbə, şöhrətə satılmamışam." Və bu zaman diqqətli olaq, vəzir deyir: "Ayağı çarıqlı kiçik bir ölkə, böyük firodslər yaratdı bəlkə." İndi məsələn testlərdə bu düşəndə necə yada saxlayaq ki, bu Vəzirin nitqidir. Ayağı çarıqlı ifadəsi Vəzirə aiddir. Vaqif sona cavabında deyir ki, "Dayan, bu bağçanın hər bir budağı üstündə min çiçək, min gül bitirmiş. Sizin güldüyünüz çoban torpağı nizamilər, füzullər yetirmiş." Qacar da kinayə ilə deyir ki, "Nizamiyə bax, Füzuliyə bax." Əslində bunu davam etdirmək olar, amma ümumi belə baxış etdik. Əsərdə digər o obraz Vidadi obrazıdır ki, Vaqifin dostu olaraq yaradılmışdır. Vidadi sadə yaşayışı, qani, zülmə qarşı nifrətini ifadə edən, ədalətsizliklə barışmayan sadə qəti dost obrazı kimi canlılandırılmışdır. Əsər onun öz evində namaz qılıb dualar etməsinin təsviri ilə başlayır. Cavad xanın elçiləri diqqətli olaq, testlərdə ola bilər ki, Qacarın elçiləri, amma yox, Cavad xanın elçiləri onu Gəncə sarayına dəvət etmək üçün gəlir amma Vidadi qəbul etmir. Onlardan sonra Vaqif gəlir, gəlişinin məqsədi onu və yoldaşı Tükəzbanı oğlu Əli bəyin toyuna dəvət etmək olur. Əli bəyin toyundakı hadisələrdən sonra Vidadi Vaqifdən onu evinə yola salmağını xahiş edir. Deyir ki, "Ordadır dünyanın zövqü ləzzəti, diqqətli olaq bu", deməli, Vidadinin sözləridir. Öz kəndinə bağlılığını ifadə edir. Həmçinin Vaqifə deyir ki, onlara diqqətli olaq. Sən də öz boynundan at bu minnəti, kəndimizə dön. Vaqif qayıtmaq istəmədiyini dedikdə, bunun səbəbi meydandan qaçmaq kimi dəyərləndirməsidir. Çünki Vidadi də demək istəmir, getmək istəmir ki, mən meydandan qaçmış kimi olaram. Vidadi onu tək qoyub getməyəcəyini ifadə edir. Ümumiyyətlə Səməd Vurğun bu əsərində Cəfər Cabarlının Od dilinin əsərində qoyduğu Azərbaycan xalqının taleyi mövzusunu inkişaf ettirir. Əsərdə xalq 3 səviyyədə verilir. 1-ci xalq və kütlə obrazı, 2-ci El Ağsaqqalı Vidadı obrazı, 3-cü xalqın dövlətini təmsil edən Vaqif obrazı. Deməli, xalq və kütlə, Vidadı obrazı və də Vaqif obrazı. Əsərdəki İbrahim Xan Vaqif qütbləşməsində Vaqif xalqın İbrahim Xan isə pozulmuş sadəganlığın nümayəndəsi kimi təqdim edilir. Deməli, pozulmuş sadəganlığın nümayəndəsi kim oldu? İbrahim Xan oldu. Vaqifə qarşı duran ikinci mühüm qüvvə şəxs və şeyx və satqın müsəlman ruhanləridir. Ümumiyyətlə Vaqifin xarakterində romantik monumentallıq vardır. O bidaliyə deyir, Qacarı nəzərə tutaraq deyir. Yallarma, yallarma o cəllada sən hələ baş əyməmiş bu böyük vətən. Bunu mən elə gərək ki, testlərə düşsən, çox asanlıqla bilmək olar ki, bu vaqifin Vidadiyə ünvanladığı sözlərdir Qazara nəzərdə tutur. Əsərdə Vaqiflə Vidadi yaxın dost kimi verilir. Şair sənətkar Vidadi xalq köklərini təmsil edən, el gücünə söykənmiş bir obrazdır. Dedik ki, Gəncə xanı onu sarayına dəvət etsə də Vidadi sarayları rədd edir. Vaqif Qacar tərəfinə tutulduqda Qacarın yanına gəlib Vaqifi azad etməsini xahiş edir. Hakimün hökmü hünəri onun vicdanı ilə qardaş olmalı. Deməli bu sözlər aiddir Vidadiyə. Şairdir, qalbi var, şirin sözü var, böyük bir örkənin onda gözü var. Daha sonra qızılı 30-a da qara torpaqlar yenə qiymətini özündə saxlar. Bu ifadələr Vidadin dilindən verilən məqamlardır. Daha sonra burada bir qocanın qocanın qacaran hüzuruna gələrək dediyi sözlər var. Bu da testlərdə öz əksini tapır. Bu dağlar qoynunda aslanlar yatmış, burada koroğlular at oynatmışdır. Baxın, burada koroğlular at oynatmışdır. Bunu diyen Vidadı da deyil. Bunu diyen qocadır. Bu dağlar qoynunda aslan yatmış, burada koroğlular at oynatmışdır bunu. Qacar deyir, ə, Qacara qoca deyir. Hətta Qacar Qocanın bu sözlərini kinayə ilə təkrar edir. Yəni əsərdə bu ifadə 2 yerdə işlənir. Belə yadda saxlamaq olar. İbrahim Xanla Vaqif arasında ilk fikir ayrılığı Əli bəyin toyunda olur. İbrahim Xan o obrazı Vaqifin əksinə, xalqı, milləti düşünməyən bir obrazdır. İbrahim Xan Vaqifə nə qədər mən sağam, kəyf edəcəksən deyir və şikayət etməməsinə durub-durub əllər deməkdə əl çəkməyini söyləyir. Eldar toyə gəlib Vaqifə salam verməsi, Ümid Eldarın toyə gəlib Vaqifə salam verməsi İbrahim Xanı onun şahın güvətinin dadmadığı üçün onları saymadığı fikrini söyləyir. Vaqif isə hər kəsin onun evində qonaq olduğunu, qonağa hörmətin gərəkliyinə söyləyir. İbrahim Xan aşağı təbəqənin gəlməsindən narazılıq edir. Toban tuluq məndisə olmadığınızı söyləyir. Hər yoldan ötənib başa çıxarmağın gərəkliyini ifadə edir. Çıxarmamağın gərəkliyini ifadə edir. Eldar isə deyir: "Buyuruq sizinkidir, möhtərm ağa. Ancaq olmasaydı kasıb kəndlilər bonca qudurmazdı. Sizi svimo zər görə necə cəsarətli sözlər deyir Eldar." Və bu sözlərin qarşılığında İbrahim Xan Eldarın tutulmasını əmr edir. İbrahim Xan vaqifə aşağı təbəqələri belə danışmağa səbəb verənin onun olduğunu bildirir. İbrahim Xan Toydan qəzəplə ayrılır. Əsərdəki digər obrazlardan biri də bu Eldar obrazıdır ki, xanlıq sülmə və Qacar basqını əleyhinə isyan qaldırmış kətlərin başçısıdır. İbrahim Xanla düşmən olsa da vətənin dar görünə köməyini əsir gəmir. Qacarın ordusu ilə döyüşə girib Misri qılıçla Qacarı yaralayır. Qapçı Zülfüqar əlində xəncər gələrək Qacarı arxadan vurub öldürür. Misir qılıncı Eldara dünya görmüş bir el saqqalı, el ağ saqqalı verir. Eldarın Vaqifin dostu olmasını Qacara Şeyx Ali deyir. Ümumiyyətlə əsərdə Şeyx Ali ilə vəzir obrazı var ki, bunların nitqi biraz qarışdırıla bilər, testlərdə verilir. Şeyx Ali, baxın, satqın obraz. Əvvəl Şuşada yaşamış, şəhətindən yadda da saxlaya bilərsiniz ki, Şeyx Ali, yəni əvvəlcə İbrahim xanım yanında olmuş, sonra Qacar tərəfinə keçmiş satqın bir obrazdır Şeyx. Və o xəbər verir ki, Eldar Vaqifin dostudur. Daha sonra burada Əli bəy digər obrazlara baxaq. Əli bəy Vaqifin oğludur. Gülnar Əli bəyin sevgilisi də sonradan onun həyat yoldaşı. İlyas Eldarın dəstəsinə soxulmuş casusdur. İlyas i hərfini yadınıza saxlayın ki, ilan. Belə yadınızda qalsın ki, Eldarın dəstəsinə soxmuş casusdur. Qacarın qoşunu ilə döyüş zamanı Eldarı arxadan vurmaq istəsə də, görürsüzmü? Arxadan vurmaq istəyir. İlyas. Kürt Musa buna imkan vermir, onu öldürür. Deməli, İlyası kim öldürdü? Kürt Musa öldürdü. Şeyx Ali Qaraqax Şeyxidir, onun hiləsi ilə Xuraman vaqifə xəyanət edir. Bu işdə ona Qarı da kömək edir. İbrahim Xanın hakimiyyəti dövrüldükdən sonra Qacarın yanında olur. Deməli Ş hərfinə dadada saxlayın ki, əvvəl Şuşada olub, sonra isə Qaca tərəfə keçib. Digər ovraz, Tükezbandı ki, Vidadın həyat yoldaşıdır. Qasım və Murat var çobanlardır. Qurbanla Əhməd var kəndlilərdir vəzir, vəzir deyərkən İbrahim xanım vəziri deyil. Bu Qacarın vəzirdə diqqətli olmaq lazımdır. Əminə Gülnarın anasıdır. Zülfüqar və Teymur Qacarın əlehdarları və Qacar tərəfinə əsir almış gürcülər var ki, Saliko, Tamara, kiçik gürcü. Və burada Təlxəkh obrazı var ki, əslində onun şeirlərində hardasa həqiqət var. Bu İbrahim xanın təlxəidir, Qacarın yox. Mə sərkərdə var, Qazar qoşunlarının sərkərdəsi. Bunlar ümumi əsərdə olan obrazlardır, əslində olan hər birinin özünün nitqi də var, sonra onu ayrıca toxunarıq. Burda əsas şeyx obrazı, ikiüzlü, vətənə, xalqa sadiq olmayan obrazdır. Əli bəyin toyunda, hələ ki birinci hissələrdə evdarı İbrahim xana kəndə qarşılığı salanlardan biri kimi tanıdır. Deməli, İbrahim xana kəndə qarşılığın salanlardan biri kimi tanınır, tanıdır. Şeyx İbrahim Xan'dan göstəriş aldıqdan sonra qarı ilə bircə qoramana yoldan çıxarı Vaqifdən boşanıb İbrahim İbrahim Xanlı evlənməyə sövq edir. Şeyx Qacarın Qarabağı işğal etdiyini bildikdən sonra onu qarşlamağa çıxır və onun sözləri: "Ey şahım, ey vətən" deyə fəxr vətən deyə Qacara müraciət edir onun yolunu gözlədiklerini, nəslərin onun duacı olduğunu, yurdun qapısının ona açıq olduğunu. Baxın, yurdun qapısının açıq olduğunu. Yəni keçib artıq Qacar tərəfə testlərin litikləri düşəndə tapmaq asan olacaq. Yurdun qapısının ona açıq olduğunu, yurdu onun əllərinə tapışın ifadədir, satqınlığını sübut edir. Və Qacar İbrahim Xan soruşduqda onun gecə ilə Dağistan'a qaştdığını söyləyir. Bir sözlə ə, xəbər aparıb xəbər gətirən kimi, şeyxə belə satqın obraz kimi tan ya da ə, misala bilərsiniz. Yəni testlərə düşəndə ki, Dağistan'a qaçması ifadəsi kimə aiddir? Bu şeyxə aiddir. Şeyx Qacarın huzurunda yataqlığını davam edərək nələr deyir? Ey böyük hökmdar, ey yolu Qacar, sizdəki qüdrətə baş eğər dağlar. Baxın kimi bilmək olar ki, bu elə şeyxənin sözləridir. Onun aid, ona aid onun ifadələridir. Biz də sayənizdə ömür sürürük, bu fani aləmdə ağ gün görürük. Sizə kömək olsun böyük Yaradan, bu müqəddəs kitab, müqəddəs Quran, Quranın adını çəkən, Yaradanın adını çəkən ağ gün ifadələri, ey Ulu Qəcar, bunlar aittir Şeyx Ən-Nitqinə. Və hətta Vaqifin təhlükəli olduğunu, Vaqifin qanunlarda həqiqət görmədiyini, vicdanında qanun qorxusu olmadığını, Vaqifin yaşadığıcə təhlükə olduğunu Qacara danışır. Bir anlığa düşünək ki, əvvəl bu vaqifin yanında olan birisidir, sonra keçib Qacar tərəfə. Əlbəttə ki, istəməz ki, vaqif yenidən gəlsin Qacarın yanında olsun. Ona görə onu deyir ki, vaqif təhlükəlidir, qanunlarda həqiqət görmür, vicdanında qanun qorxusu yoxdur, o təhlükədir. Həmçinin tikanlı sözlərin şairə sənət olduğunu ifadə edir. Vaqifi şəriət qanunlarına qarşı çıxan şəxs kimi təqdim edir, hətta onun öldürülməsini təklif edir. Bunlar aid oldu. Şeyxə Əsərdəki Ümid Qacar ovrası işğalçı qismində təqdim edilir. Qacarın vəziri daim ona yaltaqlanan vəzir, ona yaltaqlanan onu fəzillət və ədalət varmış kimi, fəzillət, ədalət ifadələri aiddir Qacarın vəzirinə. Qacar vaqifə özlərinə böyük təhlükə kimi görür. Vaqiflə Qacarın dialoqunda Qacar Vaqifə cavab verməsini söylədikdə, cavab verə bilmir. Deməli, Qacar deyir ki, cavab ver o ona, o da cavab verə bilmir. Yalnız deyə bilər ki, ayağı çarıqlı kiçik bir örkə, böyük filosofslar nəratdı bəlkə. Yəni bu sözlər Qacara aid deyil, vəzirə aiddir. Qacarın vəziri. Baxın, ayağı çarıqlı sözününə bir anlıq vəzir təsəvvür elin, ayağında çarıq var. Ayağı çağırlı ifadəsinin görəncə kimi tez fikirləşin ki bu vəzirə aiddir, Qacarın vəziri ayağında çağıq. Belə yadda saxlaya bilərsiniz. Vidadinin xahişi ilə daha sonra əsərdən, yəni müəyyən hissələrdə bunlardır. Vidadinin xahişi ilə Vaqifi öldürmək fikrindən əl çəkdiyini, ancaq Vaqifin əlini və dilini kəsəcəyini söyləyir. Bu aiehtdir Qacara Vaqifi zindana aparmağı Zülfüqara tapşırır, amma əslində bilmirdi ki, Bu Qacar, Zülfüqar, Qacarın əlihdarıdır. Qacarın bundan yəni xəbəri olmur, tapşırır bu vaqifə ki, aparıb onu zindana salsınlar. Gəlin yenidən əsərlə bağlı e, diqqət ediləsi məqamlara baxaq, bəlkə də çoxsu təkrar olacaq. İbrahim xan qonşunu dövlətlərin tənziqindən narahatdı. Deməli, İbrahim xanın qonşu dövlətlərin tənziqindən narahatlığı burada var. Vaqif də məsləhət almaq istəyən xan ondan məzəmmət eşidir vəzir xalqı zalımlıqda, yəni bu Vaqif İbrahim Xanı zalımlıqda, xalqə ədalətsiz rəftar etməkdə günahlandırır. Deməli açıq-aşkar Vaqif İbrahim Xana zalım olduğunu, xalqla ədalətə davranmadığını deyir. Vaqifin Qacara yazdığı sərt cavab məktubu göndərilir. Daha sonra əsərdəki digər hissələrdən biri qızla baş çəkməyə gələn Əmliyəni Vaqifin evindəki mehribancılıq sevindirir. Xuraman isə başqacür fikirləşir. Deməli, Xuraman haqqındakı ifadələr bayaq dedik. Vaqifin fikirlə, düşüncəli davranışı, var dövlətə birgəni olması onu atmır. İbrahim Xan'dan göstəriş alan qarı və şey Xuramanı Vaqifdə şey Xuramanı Vaqifdən boşadaraq, yəni İbrahim Xan-a getməyə razı salırlar. Əflatdan xəbərdar olan Gülnar kim xəbərdar olur? Belə deyət də qadın xəbər tutur, birinci qadın xəbər tutur. Testlərdə bunu düşünün, yəni qarışdırmayaq. Gülnar Xuramanın qərarını vaqifə bildirir, vaqif sarsılır, lakin Əli bəyin Xuramana cadalandırmasına imkan verir. Sonra bilir ki, Xuraman öz əməlinə peşman olur və özünü qayadan atır və bu da vaqifi çox incidir. Ordugahında Qaraqaxanından cavab gözləyən Ağaməhəmməd Şah Qacarı Vaqifin yazdığı məktubun məzmunu hiddətləndirir. Şuşanın təslim olmayacağını bilən Qacar qəzəbini soyutmaq üçün əsir Gürcü qardaşları bir-biri ilə vuruşmağa məcbur edir. Və qarışıqlıqdan istifadə edən qapçı Gürcü əsirlərinin Tamaranın və qardaşlarının qaçmasına imkan yaradır. Deməli ki, qapçı buna şərait yaradır. Onlar dağlarda məskən salan qaçaq eldarın dəstəsinə rast gəlirlər. Eldar gürcüləri hörmətlə qarşılayıb qonaq edir, sonra vətənlərinə yola salır. Əli bəy vasitəsilə Vaqifdən sifariş alan eldar Qacarın qoşununa hücum edir. Qacarın dəstəsi ilə vuruş zamanı onun dəstəsindən Teymur və bir neçə əsgər eldar tərəfə keçir. Kim keçir? Teymur və bir neçə əsgər. Teymur insanların qan içində olmasını acıyır. Yersiz vuruşmalardan bezdiyini dilə gətirir. Deməli, insanların qan içində olmasını acıyan, yersiz vuruşmalardan bezdiyini dilə gətirmək kim idi? Teymur idi. Yenə baxaq əsərdən müəyyən hissələrə. Qoraman deməli şöhrətə, var dövlətə düşkün bir obrazdır. Əsərdə onun dilindən ifadələrə baxaq. Bir il ağsaqqalı idi Əvək Ərim, öz qapım, öz evim, öz nökərlərim. Rəhmətlik gündə bir məclis qurardı. Deməli, rəhmətlik sözündən belə düşünə bilərik ki, daha doğrusu belədir ki, Xuraman Vaqifdən qabaqda ərdə olub. Rəhmətlik gündə bir, çünki artıq burada Vaqif rəhmətə getməyib, İbrahim xana ərə gedir, o da rəhmətə getməyib. Yəni rəhmətlik gündə bir məclis qurardı. Sura da deyir ki, buna da, yəni Vaqifə də böyük vəzir dedilər, inandım dedim çünki nə xəyalı var, yəqin ki, bunun da öz zəlalı var. Bu ki, qoltuqlarda gəzib dolanır, çox vaxt da su kimi rəngi bulanır, elə dərtd tökülür qaş qabağından, amma çox razıyam qanacağından. Şairdir görünür, düz elqarı var, nə gözəlinə şirin kəlamları var. Elə Bir də bunlardan mənə caraşmaz ifadələri Xuramanın xarakterini tam şəkildə açıb-ortaya qoyur. Xuramanı xəyanətə sürükləyən vaqifdən qayğı görməməsi deyil, təsirə düşə bilər ki, vaqifdən qayğı görməməsi üçün o bu xəyanətə sürüklenir, amma buna səbəb şöhrət qarəsliyi və məhdud dünya görüşünün olması idi. Digər yenə hissələrə baxaq, yenə deyirəm, bəlkə də təkrar hissələr ola bilər. Əsərdə Eldar, Əlibəy, Qurtmusa kimi müsbət obrazlar var. Eldar, Əlibəy, Qurtmusa müsbət obrazlardır. İlyas Eldarı, yenə dedim i hərfi ilə, Eldarı arxadan vurmaq istəyəndik Qurtmusa onu öldürür. Əlibəy İbrahim xanın qaçmaq xəbərini Eldar gülə verir. Bundan sonra isə dəstələr məşələrə çəkilir. Eldar İbrahim xanın simasındır, ədalətsiz hakim təbiəyə qarşı duran, Qacarın simasında isə işğalçılara qarşı duran vətənpərvər bir obrazdır. Əldər xanlıq zülmü və Qacar baskını əleyhinə isyan qaldırmış kəndlərin başçısıdır. İbrahim xanla düşmən olsa da, vətənin dar günündə köməyini əsir gəmir. Qacarın ordusu ilə döyüşdə Misri qılancı Qonusla Qacarı yaralayır, qapçı Zülfüqar əlində xəncər gələrək Qacarı arxadan vurub öldürür. Hə bu bayaqki təkrar hissələr oldu. E, belə düzdür, əsərin özünün tam oxunması gərəkdi. Bu əsərin ümumi məzmunu ilə bağlı olan qeydlər idi ki, testlərdə, yəni bunlar öz əksini tapıb. Növbəti dərslərdə əsərdəki burada toxunmadığım digər məqamlara toxunacağam.